Salam, bugün baxarıq Excel'in ikinci hissəsinə. Nələr var Excel'in ikinci hissəsində? HomeNet tabanı. Sadəcə Home keçəcək, başqa heç nə. Baxın, birinci başlayırıq Clipboard-dan. Clipboard nə idi? Paste, yapışdırmaq, Ctrl-V, Cut, kəsmək, Ctrl-X, bu, kopyalamaq, Ctrl-C, aşağıdakı Format Painter sadəcə eyniləşdirmək. Bu eyniləşdirməyi çox adam başa düşmür. Bir dənə burada nümunə ilə baxaq. Məsələn, mən burada yazdım, salam. Sonra gətirəm buna bir effektlər verirəm. Home-a girirəm, bold verirəm, verəmirəm. Bold verirəm, italic verirəm, underline verirəm. Gəlirəm bunun format painter edirəm, kopyalayıram. Burada yazıram salam. Bunun format painter elədiyimi gətirib buna bir saniyə. Format painter elədiyimi buna oxu da dayanım. Baxın, format painter nədir? Belə izah edin də, qısa konkret. Bunun verdiyim bütün formatdır, bolddur, italikdir, underlinedir. Bu üçünü də gətirib digər salamın üzərinə yapışdıra bilirəm. Hal-hazırda niyə oxumur bir fikrim yoxdur tam olaraq. Qısaca budur. Sonra gəlir font hissəsi. Font hissəsində nələr var? Baxın, birinci gördüyünüz burada Aptos Naro, bu fontun yazının tipidir. Hansında istəyirsənsə onunla yazırsan. Məsələn, buradan dəyişə eləyək. Bu cür gördüyümüz kimi dəyişir. Sonra gəlir şriftin ölçüsüdür. Buradan təbii ki, dəyişə bilirsən. Default olaraq minimum 8, maksimum 72-dir Word-də olduğu kimi. A üzü yuxarı ilə şriftin ölçüsünü gördüyünüz kimi böyüdə bilirəm. Maksimum 72 idi deyə qaldı. Təbii ki, bu maksimum 72 default olaraq da biz əlimizdən onu artıra bilərik. Digəri də şriftin ölçüsünü azaldır. Bold qalın yazıydı. Italic kursivlə yazıdır. Underline altından xətt çəkməkdir. Bu gördüyümüz diapazon daxilinə almaqdır. Məsələn, buradan all borders elədiyimiz zaman digərlərindən gördüyümüz kimi çox-çox fərqlənmiş olur. Bu vasitəsilə kraskalayırıq xananı. Digərlərinə, yəni Word-də və yaxud da ki, PowerPoint-də bəzi oğlanların istifadə elədiyi şeydir bu, flamasterlardır. Arxa fonu rəngləyirlər ki, daha da dəqiq yadda qalsın. Bunun vasitəsilə də, bu gördüyümüz kraska vasitəsilə də rənginləşirik. Biraz öz yaşayışımıza uyğun rəng seçək, misal üçün mavi. Ondan sonra gəlir, xananı biraz böyüdək. Bu xananın daxilinə nələr eləyir? Bax, yuxarıdan yazmağa kömək eləyir. Mərkəzdə yazmağa kömək eləyir. Misal üçün, yuxarıda yazdıq. Bura gəldik. Mərkəzdə yazaq, tutalım ki. Gəldik bura, aşağıda yazaq, tutalım ki. Gördüyünüz kimi üçündə yeri dəyişir. Ondan sonra sol tərəfdə yazmağa kömək eləyir. Sonra gəlirik, mərkəzdə yazmağa kömək eləyir. Sonra gəlirik, sağ tərəfdə yazmağa kömək eləyir. Abzasın sola-sağa sıxlaşdırılmasına yardımcı olur. Bax, bu gördüyümüz orientation'dakı səmtləşmədir. Məsələn, bu cür. Bunu çox görmüş olarsınız. Tutalım ki, cədvəllərin başına yazılır ad, drop, soyad. Tam olaraq onun üçün istifadə elədiyimiz bir şeydir. Gördüyünüz kimi burada soyadı düşdü. O tərəfində də adını yazmağa yardımcı olur. Wrap text nədir? Məsələn, burada yazıram salam, cavan oğlan. Gördüyünüz kimi bu salam cavan oğlan sadəcə G-də yazmağıma baxmayaraq H-ı da əhatə edir. Gəlib ona görə G3-ü seçirəm, wrap text eləyirəm, hamısı düşür bir yerə. Bizə saniyə. Yazdım təzdən salam. O xanaların başına oynatmışdıq deyə düşmür. Bax, wrap text eləyirəm, hamısı gördüyünüz kimi bir xana daxilində yazmağa kömək edir. Merge nə deməkdir? Birləşdirmək. Merge center vasitəsilə bir neçə xananı birləşdirirsən. Və bu option xananın adı sadəcə ilk başlıqda hansısa o olur. G14 adlanmış olur. Ondan sonra gəlir number hissəsi. Number hissəsinin daxilində gördüyümüz kimi nələr var? General var, ümumi olaraq budur. Bunun vasitəsilə istədiyimizi əlavə edirik. Numberda yalnız ədəd tipi yaza bilərik buradan. Currency-də puldur, valyutadır. Accounting-də maliyyədir. Short date qısa zamandır, long date uzun zamandır. Yəni qısa zaman dediyim 30.09.2025 tutalım ki. Long date nədir? Bugünə neçəsi tutalım ki, 29 noyabr 2025-ci il tam yazır. Time zamandır, percentage bildiyimiz faizlərdir, fractionlar gördüyünüz kimi hissələrdir. Ondan sonra gəlir nə?
Scientific elmidir. Yəni kvadratına yaza bilərsiniz. Misal üçün biz birinci hissədə keçmişdik yadınıza gələrsə. 1 yes, üstəgəlsin 0,2. Buradakı yenəyi bildirirdi. 2,7-ni, yəni müəyyən bir dövrü bildirirdi. 2,71 deyən də var ona. Və yaxud da ki 2,5 pi. Buradakı pi də özü bir rəqəmdir. 3,14-ü bildirir. Sadəcə davam edir deyə buna bir tam ifadə veriblər. Text yalnızca mətn yaza bilərsən. Ondan sonra bir ikisi də vardı. Məndə 2025 deyə burada düşməyibdi. Bir saniyə. Ondan sonra var special, xüsusidir, post indekslərdir, təhlükəsizlik kodları və s. Custom-dakı fərdidir, özün ürəyin nə istəyirsə, onları əlavə etməyə yardımcı olur. Ondan sonra yer style net qrupu. Style stildir. Hər şeyin bir stili olduğu kimi bunların da stili var. Conditional formatting nədir? Hər hansı bir şərtdən asılı olaraq xanaların formatlaşdırılması üçün istifadə olunur. Formatted table nədir? Əvvəlcədən təyin edilmiş bir cədvəl üslubu seçərək cədvəl xanalarının cəld formatlaşır. Yəni qısaca desək cədvəl yaradır da, belə deyim. Cell styledakı cell nə deməkdir? Xananın üslubunu dəyişdirməyə kömək eləyir. İkinci hissədə ən önəmli hissə bax budur, cell length qrupudur. Cellin daxilində insert əmri var. Bəzən bunu qarışdırırlar nə ilə? Insert length tabı ilə qəti şəkildə qarışdırılır. Bu insert əmridir sadəcə. Harda yerləşir? Home length tabının, cell length qrupunun insert əmri. Nə eləyirsən insert əmri vasitəsilə əlavə eləyirsən? Nə əlavə eləyirsən? Yeni vərəq, yeni xana, yeni sətir, yeni sütun əlavə etmək üçündür. Delete silməkdir bildiyiniz kimi. Xanadır, sətirdir, sütundur, iş vərəqinin özüdür. Bax, iş vərəqi deyirəm. Üçüncü hissədə amma biz sadəcə danışacağıq. İşçi kitablarından. Burada iş vərəqini silir. Format düyməsi vasitəsilə də buradan gizlətmək olur və parol qoymaq olur. Nəyi gizlətmək olur? İş vərəqidir, sətirdir, xanadır, sütundur. Nəyə parol qoymaq olur? Səhifələrədir. Üçüncü hissədə bunu daha ətraflı görəcəyik ən sonuncu səhifəsi. Ondan sonra gəlir editing length qrupu. Editingdə nələr var? Avtosum var. Avtomatik cəmləməyə kömək eləyir. Fill doldurmaqdır. Down yuxarıda yazılmış xananı aşağıya doğru doldurur. Yuxarıda yazılmış məlumatı. Right solda yazılmış məlumatı üzü sağa doğru doldurur. Up aşağıda yazılmış məlumatı üzü yuxarıya doğru doldurur. Left sağda yazılmış məlumatı üzü sola doğru doldurur gördüyümüz kimi. Ondan sonra burada var justify əmri. Justify xanaya daxil edilmiş daha böyük həcmli, belə deyək, mətn fraqmentlərini oxunaqlı hala gətirmək üçündür. Flash fill nədir? Flash nədir? Daha cəld, sürətli. Fill nə deməkdir? Doldurmaq. Daha sürətli doldurmaq üçün istifadə eləyirik. Sort and filter gördüyümüz kimi home-da da var. Bir də keçəcək, gələcək dərsimizə, yəni Excel 3-cü hissəsində görəcəyik. Sort and filter nədir? Nizamlamaq. A-dan Z-ə, yəni çoxdan aza, azdan çoxa, A-dan Z-ə, Z-dən A-ya filtrləməyə kömək edir. Find and select əmridəki axtarıb tapmağa yardımcı olur. Gəlirik ədədi və həndəsi silsilənin yaradılmasına. Ədədi və həndəsi silsilə nələrdir? Bu adi riyaziyyatdan bildiyimiz şeylərdir. Ədədi silsilə nə idi? 1 D ədədi qədər fərqlənir. Təbii ki də başlanğıc qiyməti olur, son qiyməti olur. Xətti nədir? Daha doğrusu, həndəsi nədir? 1 Q ədədi dəfə fərqlənir. Yəni, başlanğıc qiyməti olur, son qiyməti olur. Q dəfədə artır. Tutalım ki, 2-dirsə, Q ədədi 4-dürsə, ikinci olacaq 8. Üçüncü olacaq 32. Dördüncü olacaq, nə bilim, 128 və s. Bu kimi davam edəcək. Ondan sonra gəlir rows-la columns hissəsində sırf yenə tərcümədir. Rows nədir? Sətir boyudur. Columns nədir? Sütun boyudur. Burada sizə şəkil olaraq verəcək. Misal üçün sütunu seçəcək, amma orada yazacaq rows liner. Siz götürüb sütun olaraq seçdiyi üçün sütun olaraq hesablayacaqsınız. Amma təbii ki də qəti şəkildə o cür səhvlərə yol verməyirik. Ondan sonra gəlir ən sonuncu hissəmiz. Gəlsə Allah qoysa, gəldi. Format cells hissəsi. Daha doğrusu format cellsinin dialoq pəncərəsi. Dialoq pəncərəsini Ctrl 1 vasitəsilə aça bilərik. Daxilində nələr var? Number hissəsi var, ədəd hissəsi var. Yəni bu tab vasitəsilə gördüyünüz gibi burada səhifələrdə format. Number'dır, fontdur, digərdəki border'dır. Number hissəsi vasitəsilə yalnızca
ədəd tipli verilənlərin yazılması üçündür. Yəni fayllardakı formatları təyin etmək mümkündür. Yəni yalnız number deməyək, ədəd deməyək, daxilinə təbii ki, başqa şeylər də yaza bilərikmi? Yaza bilərik. Font vasitəsilə bu da şriftin adıdır, formasıdır, ölçüləridir, rəngidir, effektləri və s. tənzimlənir. Border vasitəsilə də kənar xətlərin formasıdır, rəngidir və s. Bunları təyin etmək üçündür. İkinci hissəmizdə bu qədər idi. Üçüncü hissədə görüşənədək.